Sam izler Mezmen Aliyev Yusif. Yeni bir video ile yine karşınızdayım. Bugün Dream League Soccer 2019 versiyasında yeni bir antrenman oynayacağım. Antrenmanda esasen size serbest vuruş, yani zərbələri göstereceğim ve güclü bir çalışma olacak. Sonra ise bu güclü çalışmayla oyun oynayacağız və antrenmana öyrətici ilə başlayırıq. Yəni bunları bilirik. Yəni siz də bilirsiniz hamısını. Yəni başladıq oyuna, antrenmana yəni. 10 dəqiqə antrenmanımız olacaq. 5 dəqiqədə bəlkə oyunumuz oldu. Yəni bu video 15-20 dəqiqə çəkə biləcək. Biraz paslaşıb zərbələrə çalışacağam. Və gol. Dream League elə bir oyundur ki, hansı versiyasını oynayırsınız, oynayın, istəyir hack oynayın, istəyirsinizsə orijinal modunu oynayın, hamısı əyləncəlidir. Yəni bütün modları qəşəngdir. İndi mən də yəni öz orijinal modu ilə oynayıram, həmişəki kimi. Mən hack doğrusu yalan demeyim. Hack eləyə bilmirəm oyunu. Amma istəsəm araşdırıb eləyə bilərəm. Amma öz bilək qabiliyyətimlə, öz gücümlə, öz zəhmətlərlə komandanı ileriyə gətirmək istəyirəm. Yəni indiyə kimi Dream League 2018-də olub ki, sıfırdan başlayıb Juventusun bütün oyuncularını aldım və həqiqi Juventus komandasını qurdum. Bütün oyuncular var idi. Yəni Dream League 2018 oyununun ən çox ən güclü komandası idi. Yəni bütün oyunları keçmişdim, hamısını qazanmışdım. Çox güclü komandaydı. Bir iki zərbə də belə vuraq. Sonra keçək sərbəst vuruş moduna. Sərbəst vuruşun incəliklərini indi sizə göstərəcəm. Bir dənə bunu ataq fanatlarım üçün. Və əvvəl 2018 modunda elə asandıydı. B-yə basırdın, yerlə zərbəni vururdu. Amma bunda isə biraz çətinliyi var. Yəni belə vuranda top çətin gedir. Ona görə də belə basanda da çətin gedir əslində. Yəni 2019 versiyası çox çətindir. Asla vurmaq istədiyin dəyəcək müdafiə. Ona görə də ən asan yolunu mən tapmışam oyunu. Ən asan yolunu indi sizə göstərəcəm. Yaxındırsa, yəni belə vurun. Uzaqca, yəni asılı olacaq vurduğunuz. Pas verdiyin oyuncuya, oyuncu saxlamadan promoyuna vurmalıdır. Yəni mənim taktikam budur. Həm də ki, asan taktikadır. Saxlamadan zərbəni vursun. Olur qol. Ya da ki, içəri orta eləyirsən. Biraz çətindir, amma rahatdır. Bir də belə vursan, amma qat çıxardır. Ya yaxın mənzil olsun. Vurdum zərbəni. Oy, qat çıxardı. Qəşin zərbə idi. Səhləşirəm. Qapıcı çox güclüdür.
qapını dəvət edirəm. Qapçıya pas versəm, qapçı vura bilər. Yox, oyunçu vurdu. Mənim oyuncu, qəşəng. Qapçıya indi verəm pas. Qapçı elə belə gəlir, qaldır özü üçün, orada heç bir qələt eləmir. Yəni, həmişə qapçı bu oyunda sağdadır. Mən sola vurmalıyam ki, qapçı üçün tutmaq çətin olsun. Əgər onun olduğu mövqeyi vursam, tutacaq. Çox azan tutacaq öndə ki. Ya da ki, çıxardacaq. Ona görə də uzaq mövqeyi zərbə vurmalısınız ki, qoy, çox çətin olsun onun üçün. Görsünüz, müdafiə. Oyun müdafiədən asılı demək olar ki. Birin vursam da, birin vursam. Oy, oy, oy. Bunu vurmalıyam. Vurmalısam. Oy, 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 bəxtim. Bu da qol deyil. Vururam, vururam, qol olmur, deyil. Dəli olacam indi. Bu da qol deyil. Biri qol olsun da, nə olar? Qol! Qagliardini! Vissa, vissa vur və yerinə zərbə, yəni pas daşmaq budur. Oyunda heç belə, oyunda asan da olur, oyunda çox asan da olur. Yaxından oyunda... Çətin olur da, və ən güclü oyuncum 74-73 şut o açısından soğ oyuncumdur, Qagliardini komanda kapitanım. Bundan belə ən aşağı Vissa ilə Melkud, ən azı Eftimovdadır qapçıda. 14-15, onun zərbəsi ilə vursam, vabşə o ölüdü. Amma qol atır, ayağı düzgün gedir. Bəxtindən deyir. Korneri vurum indi. Qaldırdım. Biri ikinci şans. Bir də var ki, pas oynamaq olur korneri. O biraz çətin taktikadır. Amma əyləncəli taktikadır. Çox əyləncəlidir. İnsan heycan, bold heycan gəlir. İndi oxucam göstərim, amma oyuncu da çoxdur da burada. Paslaşırsınız. Sonra zərbəni vurduz topa. Bana rəqib tutmamalı top, belə olur. Rəqib topu tutsa ki, bax, ayağını alan kimi qoy, vur zərbəni. Demir qapçıya. Qapçı tutdu topu. Bir də rəqibə dəyməməlidir top. Mütləq dəyməməlidir rəqibə. Hökman. Bu de, rəqibə dəyən kimi top gedir. Onun görə pası verdin. Vurdun zərbəvi. Top saxladın, qaldırdın belə. Vurdun çətin olur. Bunu şey eləməliyəm. Açla, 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 açla. Zərdu! Başla, başla vur. Başla oyna. O çətin olur. Dediyim kimi çox çətindir o. Ya da ki, belə pas oynadın, verdiyin, yana pas versən. Yana, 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 ancaq yana. Sonra riski bir vis keçirsin ortaya, ora pası ilə qulu atır. Mən demişdim ki, video başlayanda antrenman 10 dəqiqə çəkəcək, amma gördüm ki, 10 dəqiqə çəkmir, yəni çox çəkir, yəni ən zəif belə, ən tez olan antrenmanım budur. Yoxsa mən belə yarım saat bir dənə antrenman eləyirəm, yəni məşq eləyirəm. Gələn səfər bəlkə oyun oynayaram, çünki indi vaxt yoxdur. İndi antrenman eləyim, oyun videosunda antrenmandan sonra isti-isti oyun videosunu çəkərəm və onu da yükləyərəm kanala.
baxa bilərsiniz. Bu videonu qoyduqdan sonra o videoda çalışacağım çəkim. Ya da ki belə çəkərəm. Amma bu video çox uzun olacaq. Kornerimiz bu qədər. İndi keçək penallara. Penallarımız elədir ki, hər oyunçu bir dəfə penal vurmalı. Vurdusa qol olmadı. Əgər iki oyunçu vurdu penalı, qol olmadı. Onlar müsabiqə aparacaq. Hansı uduzdu, onu oyuna almayacaq. Vissa məsələn. Baxın, vurdu, qol olmadı. Vissa təhlükəlidir. Vissa getdi. Qaldı Mercuri. Mercuri vurdu. Yəni Vissa yadımda saxladım ki, o vura bilmədi. Dream League-də nə oyun, hansı oyunlar istəsiz? Yəni Dream League-də nə edeyim? Onu rəylərə yaza bilərsiniz. Mən baxaram və dəyərləndirərəm. Eləyərəm bəlkə də. Qagliardini də vuramadı. Nədənsə güclü oyuncular heç biri vura bilmir. Qapısı da heç nə deyə. Boş-boş saxlamış oldu. Ən zəif oyuncular belə vurdu. O Zeki Teliyek, türk oyuncu. Turkish Creations, vura bilmədi. Nədənsə ən zəif oyuncular vurdu, amma güclülər vura bilmir. Hendrix 42 nömrə. Evet, ola bilər ki, məsələn siz rəylərə yaza bilərsiniz. Mən hansı oyuncunu alım, transfer eləyim komandama. Yaza bilərsiniz. Çalışacağım ki, biraz oyunda pul yığım. Yıxsam istədiyiniz oyuncunu transfer eləyə bilərəm. Eləsəm transfer oyuncuları yaxşı olar. Qrizel haqda vura bilmədi. 3 oyuncu oldu ya da 0-10-su 4 oyuncu oldu. Hə, 4 oyuncuydu. Qrizel, o 5. 5 oyuncu. Mən indi nə edəcəm? Ya da ki, hamısı girər oyuna. Çünki 10 oyuncu. Onlar biri girməsində vaxt uzun olacaq. İstəmirəm ki, videonun vaxtı uzun olsun. Yəni, hamısını salaram, onu qapçı vurdu. Birini də vurdu. Nəysə, antrenmandan çıxırıq. Oyuna giririk. Amiens komandası ilə oynayırıq. Ya, mən səfər deməli idim əslində. Rəqibin kamısı da yonda yox. Pas oynasam yaxşı olasa belə məlisə. Qolumu alsam ya, oyundakı ilk qolumu. İçirdə mənə izləyənlər üçün. Və videoları laxlayanlar üçün. Yəni, nə qədər çıxalım. Kanalımda, kanal ailəmdə olanlar üçün atacam ilk qolu. Ata bilsəm, ümid edirəm. Au. Atma olmadı.
İnşallah yaparım. Gördüğünüz gibi kapı alan içini kesip saklaşırlar. Saklamak olmazsa suyunu tutamıyor artık. Penaltı. O penaltı golün kırmızı kart. Adem ona. Ve bunu atıram. Bunu atsam gol olsa bütün YouTube ailem için gelsin bu gol. Oy desem olmayacak. Ve gol. Bütün YouTube ailem için geldi bu gol. Bütün YouTube ailem için. Bütün beni izleyenler için geldi. Penaltıdan kaydan top. Ve sade pasla direk kroşesine atılan bir gol. Sıkılım zerbem sonra zevk oldu. Eğer hansı oyunu oynamamı istiyorsanız ve ne de video paylaşmamı istiyorsanız da raylara yazın. Raylarda okuyarak, yaşarak ve yeni videolar çekerek sizin isteklerinizi sizlerle ödeyerek. Yarı oldu 1-0. 10 nəfər rəqib komanda qalıb. Mən son 11 nəfərdir komandamda hələ ki. Məncə yenə qulaq saydım da zərbəmin. Müdafiəsi qırmızı kart qırmızı. Müdafiə zərbəsi. O ara pas qəşəng. Qəşəng bir kroşe qəşəng. İkinci gol eyni oyuncudur. Hat-trick olsa yaxşı olar. Siz ola bilmək. Gözlerinizi çektirin ki dünün çektiğim videoda yani yeni oyun videosu çekmişim, onu izleyebilirsiniz. Bu simulation videosu çekmişim. İzleyebilirsiniz. Yani altında, oyunun altında yazıldığı kimi yani sizi gol. Ne de oldu da yolda kaldı. Ben de hiç bilmedim, şok oldum. Yani raylarda yazabilirsiniz. Hanım videoda gülmeli, eğlenceli bazı sözler söyledim ki videonu beğenirsiniz. Eğer eğlenceli sözlerin devamını istiyorsanız da yazabilirsiniz ki bunun devamı gelsin bu eğlenceli sözlerin.
Mən də tamam. Məncə gözəl bir oyun oldu. Əgər baxdınızsa, bəyənsəniz videoya like atıb kanalıma abunə olmağı unutmayın.